Dostlar, bugün mənim üçün çox əlamətdar bir gündür. Gördüyünüz bu gözəl xanımın rəsm əsərləri bugün Parisdə Louvre muzeyində sərgilənəcək. Alisa və onun balaca dostları da var orada. Parisdə yaşayan Azərbaycanlılardan isə bir xahişimiz olacaq. Əgər imkanınız varsa, vaxtınız varsa, bugün axşam saat 8-dən etibarən Louvre muzeyində sərgi açıq elan olunur. Əgər hər hansı bir sualınız varsa, bura Nigar xanımın səhifəsini qeyd edirəm. Alisanın müəlliməsidir. Əlaqə saxlayın, o özü də Parisdədir hal-hazırda. Əlaqə saxlayın və gəlin bizim çıqqılı dostlarımıza dəstək olun. Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Aparıcı İlkin Həsəninin qızı Alisa'nın çəkdiyi rəsm əsəri Parisdə Louvre muzeyində sərgilənəcək. Aparıcı bununla bağlı özü məlumat yayıb. O bildirib ki, sərgi bugün keçiriləcək. Mənim üçün çox əlamətdar gündür. Alisa'nın əsərləri Parisdə sərgilənəcək. Parisdə yaşayan Azərbaycanlılardan xahişimiz var. Axşam vaxtınız olsa gedin və onlara dəstək olun deyə İlkin əlavə edib. Qeyd edək ki, İlkin